İzləyicilər, hər vaxtınız xeyir olsun. Şəxsi tikili ev istəyirsiniz. Qabağında da gördüyünüz kimi bu ağacı əkib böyütmək üçün bir ömür lazımdır. Bu ağaclarda hazır 3-4 dənə də ağacı, şam ağacı. Pəncərələr öz küçə həyətinə baxır. Belə bir maşın saxlamağa yeri var. Gördüyünüz kimi qabaq küçə həyətdir. Bura demək olar tüpük küçədir. Bunu göstərəcəm sizə, evin üstünün mansarından göstərəcəm hansı tərəfdə yerləşir evimiz. Novxanı bağı deyirlər. Bax orada yerləşir. Bura qarajı görürsünüz ki, maşın daxil ola bilir qarajına, hörmətli izləyicilər. Bura qarajı və burada qarajın böyründən arxaya keçid var, həyəti var. Kombisi də burada yerləşir gördüyünüz kimi. Bu evimiz şəxsi bağ ev kimi istifadə olunur. Hamam ayaq yolcusu burada da gördüyünüz kimi hazır vəziyyətdə gir yaşa həyət evidir. Burada da belə bir həyəti var. İçində meyvə ağacları var. Ondan sonra yataq otağıdır. Məsələn, otaqların pəncərəsi həyətə baxır gördüyünüz kimi. Arxa bağı var belənçik və ev cütdaşla inşa olunub. Üstü betondur. Qalxaq indi evimizin yuxarı mərtəbəni çəkib, sonra aşağı mərtəbəni çəkib sizə göstərəcəm. Hörmətli izləyicilər. Evimiz yerləşmə yeri Novxanı bağıdır. Duz gölünə yaxın olan ərazidədir və yeni Sibiriz yolu açılır. Düz həmən o Sibiriz yoluna, bax buradan qalxırıq ikinci mərtəbə. Sibiriz yoluna, yeni açılan Sibiriz yoluna 250 metr məsafədə yerləşir. İkinci mərtəbəyə qalxarkən burada belə bir terasdır. Belə bir geniş, belə bir terasdır gördüyünüz kimi. Bu evin dam krişasıdır. Hörmətli izləyicilər, yaşayışlı evin dam krişasıdır birinci mərtəbənin. Buranı da belə teras eləyiblər. Gözəl. Bu çöldən çəkiliş eləmişdim. Gördüyünüz kimi Duz gölü də buradadır. Buradan da belə bir aynabət qoyulur, aşağı işıqlanma olsun. Yay mətbəxi burada düzəldir, əlavə yay mətbəxidir. Duz gölü, görürsünüz hörmətli izləyicilər. Bu Masazırdan gələn yoldur. Masazırdan gələn yol gəlir, təzə yol çıxır Sibiriz yoluna və Novxanı yoluna, Saray yoluna. Bu yolu düz yoluna keçdin, düz gəlsən bura Novxanı bağlar. Belə bir yerdə yerləşir. Keçən evimizin aşağı tərəfini çəkim göstərirəm. Qiymət bilirsiniz neçədir? Qiyməti deyirəm sizə qabaqcan. 88 min manatdan satışa çıxıb. Real müştəri üçün endirim yeri olacaq. 88 min manatdan satışa çıxar. 2 sot yarım, 250 kvadrat torpaqda inşa olunmuş bu evimiz kupçalı satılır. Qeyd edirəm, deyim biləsiniz. Birinci mərtəbədə həyətidir, qəşəng. Otursan burada 2 pəncərəsi baxır küçəyə. Gördüyünüz kimi əla bir evdir. Bu mətbəxin pəncərəsi baxır həyətə, o da bir otağın pəncərəsidir. Həyətinə baxır. Keçən evimizə. Evimizə daxil olduq, hörmətli izləyicilər, axıra kimi izləyin. Solda bura mətbəxidir. Geniş kvadratlı belə mətbəxi görürsünüz kimi mətbəx mebeli qalacaq. Əşyalar danışmaq lazımdır qalmaq üçün. Bura balaca bir dənə əvvəl buranın hamam ayaq yolu eləyiblər, sonra saxlayıblar, balaca otaq eləyiblər. Bura bir geniş bir dənə valideyn yataq otağı. Dediyim kimi pəncərəsi baxır öz həyətinə, arxa tərəf həyətinə. Bura evimizin ikinci yataq otağıdır. Bu da baxır qarşı tərəf, evin qarşı tərəfinə baxır gördüyünüz kimi. Hazır, təmirli, gir yaşa evdir. Sənəd kupça, 2 sot yarımçısına inşa olmuş bu evimiz. Satış qiyməti 88 min manatdan yüngül endirim olacaq. Çox güclü endirim gözləməyin. Xahiş edirəm, kanalımıza abunə olun, izləyin. 055 555 1039 nömrəm əlaqə saxlayın. Belə bir gözəl bağ evinə sahib olmaq istəyirsə həmən dəqiqə yığın. Başqa evlərimiz də var satışda. Amma 88 minə ucuz belə bir bağ evi yoxdur. Satılmaq üçün qoyulur bu bağ evi. Konserlə kombi mətbəx mebeli qalacaq. Yerdə qalan əşyaları istəsəz əlavə olaraq qiymətinə əlavə olunacaq. Sağ olun, sağ olun.